Ailələr var illərdir övlad gözləyir, analar var illərdir övladını qucağına alacağı günün həsrətini çəkir. Amma deyirlər, sən saydığını say, bir gör fələk nə sayır. Bəzən gözü yolda qalan analar öz övladlarının qoxusunu hiss etmədən, ona doymadan gözlərini əbədi yumurlar. Dünyaya gələn uşaq isə ya nənənin umuduna qalır, ya da yaxın qohumlarının. Bəzən də uşaqlar analarının nəvazişini görmədən əbədiyyətə qovuşurlar. Bəs bunun günahı kimdədir? Məsuliyyətsiz həkimlərdəmi, yoxsa vaxtı-vaxtında müayinədən keçməyən gələcək analardamı? Son vaxtlar tez-tez ana-uşaq ölümləri xəbərini eşidirik. Sonuncu belə hadisə ötən gün 2 saylı Sumqayıt şəhər xəstəxanasında qeydə alınıb. 29 yaşlı Əliyeva Gülsüm Rasim qızı doğuşdan sonra dünyasını dəyişib. Ondan bir gün əvvəl isə Respublika Perinatal Mərkəzində Şamaxı rayon sakini 1984-cü il təvəllüdlü Bəkirova Kəmalə Kazım qızı doğuş vaxtı vəfat edib. Onun dünyaya gətirdiyi övladı isə sağ qalıb. Anada erkən zəhlıq devirdə qanaxma başladı. Atanik qanaxma. Uşaqlıq yığılmadığım səbəbindən bunda şiddətli qanaxma başladı. Aparılan reanimasyon tədbirlərə baxmayaraq, müalicəvi tədbirlərə baxmayaraq, atanik qanaxmanı saxlamaq konservativ yolun mümkün olmadığından biz qadını əməliyyata götürdük. Əməliyyat icra olunan zaman damarlar bağlanan məqamda qadında ürəyi fəaliyyəti dayandı. Bəs bu qədər ölüm hallarının olması nədən irəli gəlir? Bir sıra qadınlarımız var ki, onlar hamiləliyin birinci trimestrində, yəni ilk 3 aylığında həkimə heç müraciət etmirlər ki, bizim nənə babalarımız həkimə müraciət etməmişdilər. Ultrasəs dalğaları hamiləyə ziyandır, məqsədini, ziyandır sözlərini irəli sürərək həkimə müraciət etmirlər. Odur ki, övlad dünyaya gətirməmişdən əvvəl həkimlərə müraciət edin ki, ömrünüz yarıda qalmasın. Hürəliyeva, Səbuh Zülfəliyev, Space.